TV idmanı izləyirsiniz. Bugün Gənclər və İdman Naziri Azad Rəhimov ölkənin müxtəlif bölgələrindən olan yeniyetmə və gənclərlə onlayn görüş keçirib. Görüşün əsas məqsədi Azərbaycanın müxtəlif bölgələrində yaşayan idmançıların dövlət tərəfindən daim diqqət mərkəzində olduqlarını göstərməklə bərabər, evdə qaldıqları müddətdə idmandan uzaq düşməmələrinə dəstək verməkdən ibarət olub. Heç bir şərait sizinlə ünsiyyətə mani ola bilməz. Bugün müxtəlif beynəlxalq yarışlarda Azərbaycanın bayrağını zirvələr ucaldan idmançıların qapalı şəraitdə məşqlərini davam etdirmələri üçün hər bir şərait yaradılıb. Amma əfsuslar olsun ki, hazırda zallarda və idman qurğuları məşq etmək mümkünsüzdür. Ancaq bu sizin diqqətdən uzaq olmanız demək deyil deyə Azad Rəhimov bildirib.